Nəzərə alanda ki, Bakı, Sumqayıt, Gəncədir və s. iri şəhərlərdə məktəb, belə deyək də, iki addımlıqda olmur. Bu çox vacibdir ki, yəni valideyn də, uşaq da öz yuxusunu ala bilirmi? Doğru yuxunu yata bilirmi? Lazım qədər yata bilirmi? Bu da vacibdir. Bir tərəfdən də fikirləşirik ki, valideynin də iş saatı var. Uşağın dərs saatini çəksək, yuxarıya doğru deyək ki, biraz bir yarım saat, bir saat tərpətsə, onda iş saatına necə təsir eləyəcək? Bunlar hamısı önəmli məsələdir. Baxırıq bərabər, reportajımız var. Məktəblərin bütün siniflərində dərslər səhər saat 8-də başlayır. Saat 8-də dərsdə olmaq üçünsə, ən gecə 7-nin yarısı 7-də ayağa qalxmaq lazımdır. Amma bu vaxt ayağa qalxmaq, yuxudan durmaq, xüsusən ibtidai sinifdə təhsil alan şagirdlər üçün, birincilər üçün çox çətindir və onlar bundan şikayət edirlər. Azyaşlı qızın səhər tezdən məktəbə getməmək üçün valideynlərinə etiraz etməsini əks etdirən səs yazısı mövzunu yenidən gündəmə gətirib. Sosial şəbəkələrdə yayılan səs yazısında birinci sinif şagirdi olan uşaq dərsə görə səhər erkən oyanmasından şikayətlənir. Mən sinifləri qudarsaydım, canım qudarardı mənim. Nədən canım qudarardı? Dərsə getməkdənizsə tez yox, tez yox, tez yox, tez yox, bezdim də. İbtidai sinifdə oxuyan şagirdləri biz axşam tez yatızdırırıq, yuxusu gəlmədən saat 9-da onda deyirik ki, gedin yatın, səhər-səhər isə vaxtından əvvəl oyadırıq. Əslində, o səs bir şagirdin səsi deyil. O hal-hazırda ibtidai sinifdənin birinci sinifində təhsil alan 165 min şagirdin səsidir. Şagirdlər heç də öz yaşadıqları evin yanında məktəbə getmirlər. Onlar müəyyən nəqliyyat vasitəsindən istifadə edirlər. Eləsi var ki, şəhərin bu birisi başından, o birisi başına gedir. Görün də gəl 8-də dərs başlayırsa, bu saat neçədə yuxudan qalxmalıdır? 6-da, 7-də. O vaxt kiçik, yaşlı şagird, uşaq yuxudan qalxa bilirmi? Ekspertlər hesab edir ki, hazırki təhsil sistemində ibtidai siniflərdə dərs saatinin 8:00-da yox, 9-da başlaması və onların tədris proqramlarının yüngülləşdirilməsi həlli vacib olan məsələlərdəndir. Nazirlər Kabineti ümumi təhsil məktəbləri üçün reqlament təsdiq edir. Ona görə lazımdır ki, reqlament dəyişsin. Məktəblərə müəyyən sərbəstlik verilsin. Əgər məktəblərin imkanları varsa, ola bilər ki, birinci sinif şagirdləri üçün dərslərin saat 8-də deyil, 9-da başlamasını təmin etsinlər. Lazımdır ki, biraz bir saat hər gec başlasın, 9-da, 8-də yox, 9-da. Normal dursun, giysin, rahat getsin. Onu kim fikirləşdə çox böyük bir şey eləyərlər. Ona görə ki, çox körpədirlər, səhər dura bilmirlər, çox çətin dururlar. Dünya təcrübəsinə görə 6-10 yaşlı uşaqların səhər saat 8-də tədris prosesində iştirakı yol verilməzdir. İspat ediblər ki, tədris prosesinin 9-dan sonra başlaması həmin şəxslərin fiziki inkişafına müsbət təsir göstərir. Məsələ ilə bağlı Təhsil Nazirliyinə müraciət etdik. Qurumun mətbuat katibi Cəsarət Valihov bildirdi ki, bu nazirliyin səlahiyyətlərində olan bir iş deyil. Hər hansı bir dəyişiklik üçün Nazirlər Kabinetinin müvafiq sərəncamı olmalıdır.